Demişdi ki, ya 500 manat bizə pul verin, ya da ki 2 ay kart bizdə qalsın, ya da ki sosial yardımı dayandıracağıq. İsmayıllı rayon Zərnabad kənd sakini Balayev Tərlan müsahib oğlu atasının ünvanlı dövlət sosial yardımı almağa gedərkən özünü İsmayıllı rayon dövlət sosial müdafiə fondunda işləyən Amil adlı şəxsin ondan 500 manat ya da 2 aylı sosial yardımı tələb etdiyini söylədi. Əks halda sosial yardımı dayandıracağı ilə bağlı təhdid etdiyini qeyd etdi. Bizim problemimiz, mən 2019-cu ilin fevral ayından ünvanlı dövlət sosial yardımı alıram. Bu ünvanlı dövlət sosial yardımını alanda mənə əlavə pullar istəmişlər. Mən korrupsiya idarəsinə müraciət edərək bunları heç bir pul ödəmədən bu vaxta qədər sosial yardımı özüm alıram. Məndən o vaxtı istəmişdilər, təxminən 500 manat civarında məndən pul istəmişdilər. Korrupsiya idarəsinə verdiyidən sonra korrupsiya idarəsi araşdırdı və mənim kartımı özüm götürərək bu vaxta qədər sosial yardımı özüm alıram. Daha sonra Amil, tanımadığım, adını bilmədiyim Amil adlı şəxs, heç bir şəxsi qərəzliyim olmayan Amil adlı bir şəxs mənim atamla yardım verərkən mənim atam almağa getmişdi. Demişdi ki, ya 500 manat bizə pul verin, ya da ki 2 ay kart bizdə qalsın, ya da ki sosial yardımı dayandıracağıq. Və bu bir həftə ərzində atamı təhdidlər etmişdir ki, bu 500 manatı səndən istəməyin barədə müxtəlif variantlarla atama təzyiqlər göstərir ki, səndən 500 manat aldığımı heç bir yerdə demə, dilvə gətirmə, yəni atamı kənarlaşdırmaqdan ötürü atama təzyiqlər göstərir. Amil adlı şəxs indi məni İsmayıllı rayon məhkəməsinə verərək, güya mən bunun işgüzar nüfuzuna xərər vururam və bundan 500 manat, 1500 manat məndən əsassız yerə təzminat tələb edir. Amma mən bu insanı tanımadığıma görə, heç bir şəxsi qərəzliyim olmadığına görə, nəyə görə də mən bu insanın işgüzar nüfuzunu aşağılayım? Mən, yəni, heç bir belə hala mən yol verməmişəm. Bu, qanunsuz mənim məhkəməyə verdiyi üçün, yəni mənim xəbərim olmadığı üçün məhkəməyə verdiyi üçün, mən buna nömrəsin İsmayıllı rayonunun Sabezində işləyən Fuad adlı şəxsdən alaraq, mən Amil bəyə bildirmişəm ki, zəng edərək zənglərimi açmadı, mesajla yazdım ki, qardaş, sən məni nəyə görə məhkəməyə verirsən, bir dənə məni tanış elə, mənim nə mesajlarıma, nə zənglərimə cavab vermir. Vermədiyi üçün mən bunu Facebook sosial şəbəkəsində ictimailəşdirmişəm, yəni mənim heç bir günahım olmadığını bütün xalqımın bilməyini istəmişəm. Amil adlı şəxs İsmayıllı rayonunda DSMF-də ağlına gələn hərəkətləri eləyir, yəni meydan suluyur. Mənim bu paylaşımlarımdan sonra mənə dəfələrlə sosial şəbəkələrdən təhdid dolu mesajlar gəlmiş. Hətta adım bilmədiyim Nasur adlı bir şəxs mənə zəng edərək, nömrəni məndən istəmiş, nömrəmi vermişəm, mənə zəng edərək sosial şəbəkələrdəki paylaşımı oradan silməyimi, sosial şəbəkələrdəki paylaşımlarımı sildikdə və yaxud kanallara müsahibə vermədiyim təqdirdə şikayətini geri götürəcəyini bildirmişdir və məhkəmənin ləğv olunmağını bildirmişdir. Amma mən də buna inanaraq sosial şəbəkələrdə paylaşımlarımı götürmüşəm ki, məhkəməni dayandıracaq. Məhkəmənin amma ayın 6-sında təyin olunduğu mənə məhkəmə tərəfindən bildirildi. Bu qanunsuz keçirilən məhkəmə ilə əlaqədar olaraq aidiyyatı olan qurumlardan kömək istəyirəm ki, bu qanunsuz məhkəmələr mənim barəmdə keçirilməsin və mənim günahsız olduğum üçün hüquqi yardım göstərsinlər. Yəni, mənim heç bir vəkilim olmadığı üçün mənə köməkli eləməyini istəyirəm. Əməkdaşımız məsələ ilə bağlı qarşı tərəfə əlaqə saxladı. Alın rəisə öz növbəsində olanları təksib etdi. O, 161 qaynar xəttə, bir də bizim nazirin 142 qaynar xəttinə zəng edib deyib ki, mən göy ondan pul istəmişəm. Halbuki heç mən onu görməmişəm. Bu adam tanımıram. O məni tanımır, mən onu tanımıram. Mən də ona görə vermişəm onu məhkəməyə. Rəsmi müraciət eləmişəm məhkəməyə. 27-si gəlmədi məhkəməyə. 6-sına saxlayıblar məhkəməni. O bizdən ünvanlı sosial yardım alır. Ünvanlı yardım alanlar götürüb 141 qaynar, 142 qaynar xəttinə, 161 qaynar xəttə zəng edib ki, Amil mənim atamdan 5 ay pul istəyir. O bir il bundan qabaqda bizim idarəni yenə belə şantaj eləmişdi, vermişdi. Həmən korrupsiya da. Onda biz ona heç nə eləmədi. Uşaqlar bağışladı ona. Amma mən onu bağışlamadım. Ona görə ki, mən 30 ildir işləyirəm. Sən mən niyə yalanla şantaj edirsən? Mənim adımı biabır eləyirsən sən.